Pandemiya ərəfəsində maddi sıxıntı yaşayan sənətçilərdən biri də müğənni Bahar Lətif qızıdır. Xəbər zamanı xəbər verir ki, bu barədə Bahar Lətif qızı MTV kanalına açıqlamasında deyib, o evini və avtomobilini satdığını bildirib. Pandemiyada evimin birini və maşınımı satdım. Burada ayıb heç nə yoxdur. Kiminsə malına göz dikməmişəm. Vaxtında almışdım, satıb digər evimi təmir etdirdim. Lazımı işlərimi gördüm. Azərbaycanda olmasa da Moskvada toylara gedirəm. Ən böyük biznesim oxumağımdır.